<laughs> Hər vaxtınız xeyr olsun. Mənim əziz Türk millətim və bu türk ölkələrində yaşayan əziz qardaş və qohum millətlər, hamınıza salamlar olsun. Hər vaxtınız xeyr olsun. <laughs> Mən e, bu gün e, dünyanın siyasi mənzərəsinə E, istirəm ki birinci növbədə bütün türk xalqlarına bildirəm, xüsusilə Azərbaycan, e, Türkiyə, İran türkləri e, və Orta Asiya türk, türk ölkələri, eyni zamanda Ural dağlarından şərqə olan bütün Sibir e, türk çölüdü türk xalqları bilirsiniz, e, onlara da müraciət edirəm, amma mənim e, əsas müraciətim əslində türk və türklərin ələsidir. Mən bu ə, verilişimi ə, Türkiyə türklərinə ə, ə, əsasən müraciət elirəm, onların gözünü açmaq istəyirəm. Ə, və bu çox vacibdir ki, nəinki təkcə bizim Azərbaycan Respublikası adlanan türk ölkəsinə eyni zamanda bütün türk ölkələrinə ə, düzgün istiqamət vermək lazımdır. Əgər düzgün istiqamət verməsək, biz türklər uduzasıyıq. Və indi şərait yaranıb ki, dünya üzrə türklər böyük bir millətə, eyni zamanda böyük bir ərazilərə xidmət ediyən, ərazilərə malik olan türk ölkələri ə, ə, olsun və po türk ə, türk ölkələri bir birliyi nəticəsində türk milləti yenə ə, əvvəlki gücünə qayıtsın. Ə, türk millətinin gücdən düşməsinə ə, səbəb indiki zamanda ə, türk və İran türklərinin hədsiz dərəcədə dinç olmaqlarından Yəni e, yalançı onsuz da dinlərin hamısı yalandır. Misxislam müsəlman dini də Xristiyan dinindən 600 il sonra götürülüb. Məhəmməd e, adlanan bir Ərəb e, bunu 100% Xristianlıqdan götürülüb. On on onun da səbəbi olub ki, Xristianlıq nəticəsində deməli kilsələr həddindən artıq dərəcədə yayılıb və böyük Ə, gəlir ə, mənbəyinə çevrilib və bu isə ə, ə, ərəb ölkələrində yaranmış mən yahudiləri də ərəb ə, ərəb sayıram. Hamısının üstə də semit milləti deyillər. Onların paxıllığına səbəb olmuş çünki əslində bu yalançı dinlərin içində ən qüvvətli xristiyan dini olubdu və bu xristiyan dini Ona görə əmələ gəlir ki, deməli, burada ə, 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 əsasən ə, deməli, Romaolları yox, Romaollardan əvvəl Makedoniyalılar bu dini əmələ gətirməyə başlayıblar. Makedoniyalıların içində də xüsusilə yunanlar ki onlara təbə oldudu makedonlara və yunan e filosofları tərəfindən e deməli e yunan dini e deməli xristian dininə e çevrilibdi bu yunan filosoflarının və dinçilərinin e birgə səyi və onların daha yüksək intellektdə ə malik olması nəticəsində xristianlığı yersiz yerə ə, deməli yalançı nağıllarla ə, deməli xristianlığı əmələ gətiriblər. Bu Makedonlara yayılıb. Günanlar Makedonların içində təbə millət olublar, bilirsiniz. Ə, və daha sonra Bizantium, yəni Şərqi Roma imperiyası ə, paytaxtı Konstantinopol e, e, olan Şərqi Roma imperiyasında yayılıbdı. Bu yayılmanın da səbəbi əsas ondan ibarət olub ki, bu din vasitəsilə Makedonlar yenə də e, e, Şərqi Roma imperiyasında hakimiyyəti ələ keçirib və krallığı yenidən Romalıların əlindən alıb. Faktiki Konstantinindən sonra Konstantin axırıncı Roma İm Çarqram imperator olubdur. Və e, Makedonlar isə Yunanlarla birlikdə e, dini, xristian dinini yayaraq onu şuş e, ilə cəlb etdicə edərək e, Konstantinə e, təbliğ eləmiş. E, ondan sonra isə e, deməli bütün krallar hamısı yenə də e, Makedonlar şərq Roma imperiyasına başçılıq etmişdir. Romanlar yox. Və özünüz -öz bildiniz ki, o onlar isə türklər tərəfindən məğlub edilərək böyük Osmanlı imperiyası yaradılmış və sonra daha sonra isə o da məğlub olmuşdur dinin sayəsində bu yalançı müsəlman dinini. Əslində müsəlman dini Xristian dinindən götürülüb ondan əvvəl də deməli xristian dini də əsaslanır və yalanlarla, nağıllarla dolu olan ə, və çox primitiv olan yahudi ə, dininə güclə əsaslanıbdı. Amma ə, yahudilərin özü ə, bu semit millətləri içində, yəni bu ərəb millətləri içində ən sövsüzkən zəyif və ən gücqsüz yalançı və Eyni zamanda aşağı e, tərbiyəyə malik olan e, deməli insanlar olub, bilirsiniz ki, onların da başlanğıcca götürülüb e, indi bizim də adımızı qoyulaşdıq ki, yürüyə, biz İbrahim və Sara'nın uşaqlarıyıq. Kitab yalanın dərəcəsinə bax. E, e, bu bu e, Yahudi dininin özü e, əslində e, Bu İbrahim və Sara'dan başlasa da, İbrahim və Sara əslində bacı qardaşdılar. Onlar e, deməli e, cinsi əlaqəyə girərək e, gün, böyük günahlar etmiş. O onlar e, İraqın indiki də, indi də mövcuddur Ur şəhərindən olublar. Ur şəhəri isə hər şəhərin özünün Allahı olub, hər şəhərin özünün bütü olub hələ keçmiş zamanda. Heç nə müsəlmanlıq var idi, nə yahudilik var idi, nə deməli Misirdən başlayaraq bilirsiniz Misir günəş allahına əsas sahibdir. Bu Ur şəhərinin Allahi isə hansı ki İbrahim və Sara oradan qaçıblar günah etdiklərinə görə onların Allahı ay olurdu. Onlar Allahı ayı deməli taxta taxtadan yonulmuş şəkildə Biraz insana, koca insana oxşar, oxşar bir bütünü yaratmışlar və hər evdə o bütdən ay bütü var imiş. Yəni ay Allah kimi qəbul edilmiş və onun bütün olub. Necə ki bu da Misirdən götürülüb. Misir o həmin zonada ən ə, mədəni ə, dövlət olubdu və o onlar da allahların müxtəlif ə e, götlərini yaradıblar. Günəş Allahından tutmuş, ə e, Amon adı kimi, e, quş Allahı və sائر quş baş tanlar. Hamısının bütləri var. Özünüz bilirsiniz, e, Mısır televiziyada onu tez-tez göstərirlər. E, və e, bu İbrahim və Sara əslində bacı-qardaş olub, günah işlədib bir yerdə cinsi əlaqədə olublar və qorxularından qaçıblar. Çünki Ur şəhərində bacı qardaş e, deməli cinayət işlədirsə onlar mütləq hər ikisi asılmalı idi e, və e, bu asılmaqdan yəni ölməkdən qorxaraq onlar əvvəl e, indiki türk ərazisində ondan sonra isə e, deməli yaşaya bilmədiklərinə görə e, qaçıblar Misirə və e, deməli İbrahim və Sara Misirə qaçıblar onların elə E, vardı vələti də olmayıbdı, e, qazanc mənbələri olmadığına görə İbrahim e, aparıb bazarda, qul bazarında. E, Misir çox böyük ölkədir və oranın bir 10-15 qul bazarı olubdu. Və həmin qul bazarında öz e, bacısını, həm darvadını satıb varır Misirlilərə. E, sonra isə gedib e, deyir ki, pul məharvadım da sən mənim məharvadım mənim əlimdən almışsan da pul versən də ə, mən səndən şikayət eləyəcəm. Orda da beləymiş ki, ə, fironluq vaxtında ə, deməli ə, ə, kim kimin arvadını əlindən alırsa, onu mütləq asılarmış və ya o da ki, o həmin şəxs böyük pullar verib canını qutarmış, şikayəti geri götürülmüş əri. Bu bu da o fırıldaqdan istifadə edərək İbrahim ə bacısını müxtəlif qul bazarlarında dəfələrlə satmış və böyük dövlətə keçirmişdi. Böyük o vaxta diqqət kimi böyük dövlət, əslində elə bir böyük var dövlət olmayıb, amma hər halda varlı adam bu çevrilib o fırıldaqla, deməli bacısını satıb sonra geri alırmış. Satıb sonra geri alırmış. Bir neçə gündən sonra və həmin fırıldaqla o qədər fırıldaq üstələyib ki, Misirdə həmono tanıyır, tanıyıb get gedər bilir ki o fırıldağın nəticəsində bunu necə asılacaqlar İbrahim qorxusundan qaçıb Sara'nı da götürüb qoyunun sürülərinin malsullərinin hansı ki fırıldaqgörüyünə əla keçirib pul xeyli pul ələ keçirib və qaçıb Fələstinə Fələstinə gedib çatanda artıq İbrahim yaşlı bir kişi olur on arvadı Sara ən azında bir qolloqçunun adı Həcər olur. Bu deməli Misir, e, Fələstin çöllərində kim e, bunun qapısına gərilmiş, bu qorxmurmuş. Çünki heç kəsi olmayan bir insan olub, e, deyir ki, məni öldürəcələr, var dövləti mə, arvad uşağımı, əlbəttə mə qolloqçu mənim alacaqlar. Xüsusən var dövlətindən çox axmaq adam orda. Bu əvvəldən elə bunun tərbiyəsi olmur. Bu öz bacısı ilə yaşayan adamın nə tərbiyəsi ola bilər ki çtin yorluqla pul qazanan bir insan olar. Sonra ə, oradan da gələn Fələstinlərindən hamısından öz arvadını da Həcərdə yatızdırıb. Və qısası demək olar ki bu vaxtda haq, Bible-da da müəyyən məlumat ver, gecik üç mələk gəlib və əslində Fələstinli kişi olar. Əm, və ə, dəfələrlə cinsi əlaqədə Fələstinlilərlə olan Sara onun da Həcərində uşaq olur ə, və Sara onun uşağından güya ki Yahudilər amələ gəlir, Həcərin uşaqlarından müsəlmanlar amələ gəlir. İndi keçmişdə o vaxt müsəlman yoxulmuş. Bu ərəblər amələ gəlir. Halbuki bunların hər ikisinin ataları Fələstinlididir. Çünki İbrahimin uşağı olmurmuş. İbrahim yaşda o zaman ki deməli onun Saradan uşağı olmayıb. Deməli bu dölsüz olubdur. Daha hella insanlar var, uşaqları olmaq. Və beləliklə bu yalan-yalanın, dalınca yalan-yalanın, dalınca deməli Xristiyan dini dinindən əvvəl bu Yahudi dini həddindən artıq dərəcədə deməli coqlar və nağıllar əsasında qurulub. Bunların heç bir gücü olmayıbdı. Heç bir vaxt ə, ə, vaxt gəlib ki, bir-birlərindən vuruşanda o vaxt həm-hamı bir-birinə vuruşulmuş. Bunların ə, ə, King David adı bir, ki, olubur, de, da bir gerçi King-lər obidir, nağıldır. 3-4 kəndin cətir odacasıdır. Bunlarda heələ insan olmayıbdı. Kirmoğlar elə var dövlət ola. Və o onun da ə, həddindən artıq dərəcədə prostatizmlə doludur. Çing Davidin hə, həyatı və e, mənalı danışsam həddindən artıq uzun vaxt keçər, mən danışmaq istəmirəm. Ondan sonra e, bu xristianlığın əmələ gəlməsi, e, o İsa Xristosunun özünü Allahın oğlu adlandırılması e, məsələsi baş verir. O da başdan ayağa göbtdür, güya ki Məryəm ana Allah tərəfindən hamilə edilir. Nə görüm Allahın bu çat qız olan Məryəm ilə nə işi var? Fikirləsiz bu burda Allahı qürtləştirirlər. Allah, deməli, insan kimi qürtləştirirlər. Güya ki Jesus Christin atası ə, Allah olub, Allahın oğlu olub, Allah tərəfindən hamil edilib. Məryəm faktiki amma Məryəm öz qohumları olan ə, bir kənddən digər kəndə gedir, yahud da öz kəndinə gedir. Orda Zəkariyə Bible-dadır var onun. Zə, Zəkariya deyirlər. O Zəkariya tərəfindən o haham olur öz kəndində. Haham bir tərəfdə müsəlmanların dilində desə şeyx, ya mollah, haham o ə, deməli ə, yahudi dini kobud olduğuna görə ona haham adı qoydular. Həmin o Zə, Zəkariya tərəfindən Məryəm zorlanır, kənd qızı olur, zorlanır öz qohumu Zəkeriya tərəfindən. Sonra onu Zəkeriyə istəyir, hərə verə hahamların içində danışır ki, yaxşı qızdır da bunu kimsə alsın. Ona da ağzından vururlar ki, sən özün əlaqədə olub indi biz biz asılırıq sən o Məryəmi. Nəsə o Məryəmin də uşağı olur, onun da adını İsa İsa qoyurlar. Jesus da bu Yunandır dilində us şəkilçisi deməli gonan şəkilçisidir. Makedon gonan şəkilçiləri. Bax, o ondan sonra güyəcə o dini Allahın oğlu səviyyəsinə qaldır. Sonra güyəcə özünə həylə deyirmişdi. Amma avaran biri o, əslində İsa Xristus avarı olur. Başına avaraları yığır. O kəndmənim, bu kəsən, gəzir hər yeri. Və onun deməli axırda yahudelar onun əlindən bezirlər ki, bu sən kimsən? Xüsusən o dini yahudidir. Baqçılar o hamılara ziyan vurur axı. Deyir Allahın oğlu mənəm siz e, suseşkəsiz. Gedib Roma imperatorundan e, bilirsiniz də, Roma imperiyası həmin ərazilərim İçi Misir daxil olmaqla Makedonların əlindən alır. Roma daha güclü olduğuna görə Makedonlar ə, keçir vasal vəziyyətinə. O vasal vəziyyətinə keçmə yeni din, Xristian dini yaratmaq vasitəsilə hakimiyyəti ələ almaq məsələsini yalanından başqa heç nədir. Bu sonra Jesus Christ şikayət eləyirlə bu Hesus Kristof öz yahudi hahamları, mollaları Roma İmperiyat, imperatorunun həmin səhiyyə qoyduğu müvəqqətlə onların icazəsi yoxuymuş özlərini nəslətsin, cəzalandırma və mükafatlandırma ancaq deməli Roma imperiyası tərəfindən qoyulmuş qubernator tərəfindən həyata keçirir. Necə Azərbaycanda olduğu kimi, indi Azərbaycan da Rusiya tərəfindən qoyulmuş deməli əslində kök mənşəli olan Heydər Əliyev və İlham Əliyev tərəfindən həyata keçirilir. Faktiki Azərbaycanın bütün başçıları Ruslara tabedir və keçmiş vaxtdan deməli böyük ölkələr həmişə ki, kiçik ölkələri parçalayıblar və orada ağalığı ediblər. Özünüz bilirsiniz, Azərbaycan, Bəyrmənistan eləcə də Gürcüstan müstəmləkə ölkəsidir. Bu Rusiyanın müstəmləkəsidir maksimum dərəcədə qərb ölkələri, Çin Amerika daxil olmaqla onlar e, deməli e, kömək edilirlər xristian olan ya e, görçülərə və ermənlərə Amerika nənbey səfəri Ermənistanda da bilirsiniz o onu göstərir ki Ermənistan vasitəsilə Zaqafqaziyə e, deməli ermənləri başçı hesab elib. O vaxt ermənlər udurdu Azərbaycan müstəmləkəsi olan Azərbaycan Respublikası, Rus müstəmləkəsi olan və beləliklə deməli o səviyyənə, o dərəcə çatdırdılar ki, ruslar gördülər ki, Amerika xoğulur Ermənistana. Onlar Ermənistanı dəfələrlə dostlar xəbərdar edədilər ki, bunu eləməyin, yoxsa sizə pis olacaq və onun dağınca da Azərbaycana kömək elədi e eyni zamanda ə, Rusiyanın əl altısı rolunda gedən İran və Türkiyə xüsusilə Türkiyə Türkiyə vaxtilə Azərbaycan Respublikasının yaradılmasına ə, hələ ə, deməli ə, Mustafa Cəmalta Türk vaxtından çox olmuşdu və Azərbaycanın rəsmi kəviyyətində saxlaya bildi ən böyük respublika kimi ölkə və Qafqaz ölkələri arasında deməyim odur ki ə, bunun bunlar e, demə deməli onu bilin ki bunlar Ruslar tərəfindən qoyulmuşdı indi Ermənlər güclü, e, güclü Amerika təbildirlər və Güclü Amerika səfiri yəsində mənləri idarə eləyir və Ermənlərə əsaslanan Zaqafqazya guberniyasını e, Amerika indi yaratmaqdadır. Burda Azərbaycanlıoğlu yoxdur çünki bir müsəlman cəmi ki onlar dinçidilər, Amerika onun özü dinçi dəslində xristianlara, xristianların da içində xüsusi ilə seçiblər, hələ ki ermənləri ən böyük səfirlikləri ordadır və Rusiya onu bacarmır artıq. Rusiyanın zəifləməyi Ukrayna cəbhəsində və s.də bu Rusiyanın Cəfqaziyadakı gücü azalır və beləliklə Rusiya Türkiyəni çaxsaldı. Türkiyənin Türklərin vasitəsi ilə Azərbaycanı qalib gətirdi, özü də kömək elədi Azərbaycan qalib gəlməyinə və əslində ə, amma Azərbaycana qoyduğu ə, başçı isə deməli Qumarbaz, Narxaman, Arvadı ə, tərbiyəsiz olan, bunu hamısı ruslar eliyiblər. Çünki göriblər şeydərə oğul zəif insandır və beləliklə onu sonradan ona hakimiyyəti gətirdilər. Bu həm ruslara xeyir idi, Heydər Əliyevin və İlham Əliyevin hakimiyyətə gəlməyi. Çünki aşağı səviyyəli adamlardı, oğruludular, oğrubaşıdılar. Oğurluqdan başqa ellərindən heç nə gəlmir. Ailəlikcə tərbiyəsizdilər və bu ruslara da xeyir eləyir Qərbdə. Elinizə də Qərbə yadınızda saxlayın. Qərb Azərbaycanı kömək eləmədi. Bir fikir verisiniz? qar Ermənistanı seçib oradan böy səfərin yaratdı. Amerikada daxil olmaq. Bu dinçilik məsələsi həmişə davam edir. Bu dinlər yalan olduğuna görə dinçilik məsələsi böyük millət olan Türklərə böyük ziyan vurur. Biz Azərbaycan Respublikasına müvəqqət hesab edirik. Mənim özüm şəxsən bir siyasətdə olan adam kimi müvəqqət hesab edirəm. Bu müstəmləkədir. Eləcə də Ermənistan Gürcüstan müstəmləkədir. Lakin əgər biz Qərbin əlinə versək, bu Qafqaziyana qərb demokratiyası və s. ad içünə girsək, onu bilin ki, biz mütləq udacağıq. Deməli, əsasən kömək ermənilər olacaq, inkişaf ermənilərdə olacaq və gürcülərdə olacaq. Siz onu bilin, gürcü sakit yazdığına baxmayın də, əslində gürcülərin özlərinə aid də qərbin böyük proqramı var ki, xristianları orda yaysınlar və ə, ə, deməli xristiyança Qafqaziyası yaratsınlar. Əslində dillərin hamısının yalan olduğuna görə biz bu dillərin əleyhinə çıxmalıyıq və dincsiz ölkə olan, dincsiz deyəndə gözəl mənada, daha intelligent ə, ölkə olan biz Çinlə yaxınlaşmalıyıq. Çin əslində bizə qohum millətdir. Lakin bizim Çinlə yaxınlaşmağımızı qarşısına alan əvvəla Azərbaycan müstəmləkədir. Onu yadıza saxlayın. Müstəmləkə rusların əlindədir. O bir növ ə, o bir, bizdə bir KGB-də işləyən var idi. Kapitan da polkovnik səviyyəsinə daxil vəsahi bilmirəm. Nəzəkat Məmmədova. Onun adını qoyublar rus ə, rus ə, kəşfiyyatçı rus agenti <laughs> çox maraqlıdır. Rus agentinin Azərbaycan da ən böyüyü elə İlham Əliyevdir. İlham Əliyev və Mehriban Paşayeva ruslar tərəfindən pozulmuş, ruslar tərəfindən ə, deməli lentə çəkilmiş aşağı səviyyəli ə, deməli bir ailə olub və psad hakimiyyət ki İlham Əliyev və Mehriban Paşayeva fikr versən İlham Əliyev əslında Mehriban Paşaevanı iş gətirmək istəmirdi. Onun atasının demə, Rusiyanın dediyi ilə gətirdi öz ailəsini yanına. Ərəsində yalançı ailədir. Bunların hər ikisi rus ən böyük rus agenti Azərbaycanda İlham Əliyev və Mehriban Paşaevalı. Hətta bir-birinlə hakimiyyət çəkişməsinə qədər getməyə hazırdılar. Çünki ikisi də prostitut xasiyyətli insanlardır və bunların heç bir daxil bir yə birgə sevgiləri və s. yoxdur, ailə sevgisi yoxdur. Bunlar hakimiyyət uğrunda, pul uğrunda mübarizə edən ən alçaq insanlar. Qazaxcanın da iki ən alçaq insanın biri İlham Əliyevdir, so biri Mərhəm Paşayev adıdır. Bu sözü yadınızda saxlayın. Amma Türklərin siyasətinə gələndə bu Türklə mən Türkiyə Türklərinə özümün tutaraq müraciət edirəm. Və onlara deyirəm ki, əl çəkini bu müsəlmanlıqdır. Bu müsəlmanlıq xristianlıq əsasında əmələ gəlmiş yalançı dindir. Xristianlığın özü də yalançı dindir. E, yahudilərin özü də ən aşağı səviyyəli prostitut bir millət olubdu. E, balaca e, sayılmayan e, fakt ki, yahudiliyi dünyada gücləndirən Makedonlar olubdu. Çünki Romalıların özü Makedonların e, deməli e, o